tərəfdaşlarımızdan biridir. 2015-ci ildə FAO-nun Azərbaycanda tərəfdaşlıq ofisinin təsis edilməsi və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın kənd təsərrüfatı və ekologiya sahəsindəki xidmətlərə görə FAO-nun xoşməramlı səfiri təyin edilməsi bizim bu əməkdaşlığa nə qədər və nə dərəcədə önəm verdiyimizi bir daha sübut edir. 1995-ci ildə təşkilata üzv olduğu müddətdən FAO ilə əməkdaşlıq çərçivəsində həyata keçirilən proqram və layihələrin ölkədə kənd təsərrüfatı sektorunun modernləşməsi və davamlı inkişafında əvvəlsiz tövbələri, mühüm tövbələri olmuşdur. 1995-2018-ci illərdə FAO ilə birlikdə 53-ə yaxın layihə həyata keçirilmiş, hal-hazırda 6 layihənin icrası davam etdirilir və 4 layihənin isə yaxın müddət ərzində icrasının başlanılması gözlənilir. Layihələr əsasən toxumçuluq, heyvandarlıqda məhsuldarlığın artırılması, damazlıq işinin yaxşılaşdırılması, fitosanitar xidmətlərin gücləndirilməsi, ziyanvericilərə qarşı mübarizənin təkmilləşdirilməsi və digər sahələrin inkişaf etdirilməsinə yardım edir. FAO Azərbaycan tərəfdaşlıq proqramı üzrə isə hal-hazırda 5 layihənin icrası həyata keçirilir. Bunlar heyvandarlığın davamlı inkişafı və məhsuldarlığın istehsalı üzrə dəyər zəncirinin yaradılması və həyata keçirilməsi, Azərbaycanda iri buynuzlu damazlıq heyvanların cins tərkibinin yaxşılaşdırılması və səmərəli yemləmə sisteminin yaradılması vasitəsilə iri buynuzlu heyvanların heyvandarlığın inkişaf etdirilməsi, amal aqrar məşğulluğun artırılması layihəsi, xəstəlikdən azad milli kartof toxumçuluğu sisteminin yaradılması layihələridir. Bundan əlavə gələcəkdə bu proqram çərçivəsində fındıqçılıq sektorunun inkişafı istiqamətində də layihənin həyata keçirilməsi nəzərdə tutulur. Xüsusilə vurğulamaq istərdim ki, layihənin icrası zamanı biz onun və bütün bu layihələrin əsas dayanıqlığına, səmərəliliyinə və peşəkar mütəxəssis bazasının yaranmasına, formalaşmasına xüsusi önəm veririk. Hər bir layihə özünün spesifik məqsədlərinə nail olmaqla yanaşı, həmçinin aqrar sektorun intensiv inkişafına dəstək olacaqdır və təkan verəcəkdir. Sonda düşünürəm ki, proqram çərçivəsində həyata keçiriləcək layihələr Azərbaycan Respublikası Hökumətinin prioritet hesab etdiyi kənd təsərrüfatı, kənd yerlərinin inkişafı və ərzaq təhlükəsi sahəsində önəmli tövbələr verəcəkdir. Çıxışımın yekununda proqram çərçivəsində FAO və əlaqələr bütün qurumlara öz fəaliyyətlərində uğurlar arzu edirəm. Xüsusilə bu sahədə xüsusi əməyi olan FAO-nun yerli ofisinin rəhbərliyinə və bütün kollektivinə öz təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, diqqətinizə görə. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı adından salamlama nitqi ilə çıxış etmək üçün söz FAO-nun Avropa və Mərkəzi Asiya üzrə regional direktoru cənab Vladimir Rahmaninə verilir. Добрый день. Dear ministers, parliamentarians, chairman of the Agency of Food Safety, ambassadors, distinguished representatives of the government, colleagues from UN agencies, international organizations, private sector, and civil society. Dear friends, I am honored to be with you today in beautiful Baku to launch EVRIO Azerbaijan Partnership Program. Yesterday, I took a meeting in the government. Azərbaycan hökuməti ilə çox maraqlı görüşlərimiz oldu və çox böyük xoş təəssüratlarla ayrıldım.
Azərbaycan hökuməti kənd təsərrüfatı sektorunun transformasiyasına verdiyi önəm çox düzgün struktur olmuş, planlaşdırılmış və ən üstün beynəlxalq standartlara və Azərbaycan reallığına təbii ki, söykənən bir strukturun şahidi oldum. Azərbaycan hökuməti kənd təsərrüfatını prioritet sahəsi kimi İqtisadiyyatın şahələnməsi prioritet sektoru kimi müəyyən etmişdir və xüsusilə kənd təsərrüfatında emal və istehsal sahələrinin həcmlərinin artırılmasını ön plana çəkir. Və sektor inkişafı üçün Azərbaycan hökuməti çox işlər görür. Tək yerli istehlakın tələblərini qarşılamaq üçün deyil, həmçinin də ixracı artırmaq üçün. Etiraf etməliyəm ki, Azərbaycan Respublikasında baş verən institusional təşkilatı islahatlar xüsusilə kənd təsərrüfatı, ekologiya və təbii sərfətlər nazirliyində və kənd təsərrüfatı ilə yanaşı ərzaq təhlükəsizliyi agentliyinin yaradılması ilə çox geniş vüsət alır, geniş miqyasda kənd təsərrüfatına dayanıqlı meşəçiliyin, balıqçılığın, ümumiyyətlə ərzaq istehsalının bütün digər sahələrində də geniş vüsət alır. Dayanıqlı olaraq ərzaq istehsalı, kənd təsərrüfatı inkişafı və kənd yerlərində yaşayan əhalinin rifahının yaxşılanması və təbiət resurslarının, ehtiyatlarının qorunması sahəsində böyük işlər görür. FAO ilə Azərbaycan arasında tərəfdaşlıq ötən 20 ilə həyat edir, 20 ildən çox bir dövrə həyat edir. Kənd təsərrüfatı dəstəklənməsi, kənd yerlərində yaşayan əhalinin güzarını yaxşılaşdırılması, təsisat xarakterli islahatların keçirilməsində Azərbaycan hökumətinin kömək olmaq bizim əsas tərəfdaşlığımızın istiqamətləridir. Bu proqram da elə dayanıqlı inkişaf məqsədlərinə xidmət edəcəkdir sizin ölkənizdə. Azərbaycanın bu məqsədlərə nail olmaq üçün apardığı iş dayanıqlı və inklüziv ərzaq və kənd təsərrüfat sistemlərinin qurulmasında atdığı adımlar tək Azərbaycan əhalisinin sağlamlığına və güzəranını yaxşılaşmasına deyil, həmçinin digər ölkələr üçün də bir nümunə olacaqdır. Hörmətli dostlar və həmkarlar, biz sürətlə dəyişən bir dünyada yaşayırıq. Bəşəriyyət getdikcə daha sağlam, daha əvvəlkilərə nisbətən daha sülhpərvər, amma dünyada yenə də 21 milyon aclıqdan əziyyət çəkən və son illər ərzində bu rəqəm artır. Bu da həyəcan vericidir. Əsas çağırışlar, üzləşdiyimiz çağırışlar elə aclığın da əsas səbəbləridir. Söhbət iqlim dəyişməsindən, yoxsulluqdan və bir də ki, münaqişələrdən gedir. Təmsil etdiyim təşkilat Ərzaq və Kənd Təsərrüfatı Təşkilatıdır, Birləşmiş Millətlər Təşkilatının. Bu təşkilat 73 il bundan öncə təsis olunmuşdur. Məqsəd aclığın aradan qaldırılması və qlobal miqyasda ərzaq təhlükəsinin təmin olunmasıdır. Biz hələ də bu missiyanı davam etdiririk. Məqsədimiz 2030-cu ilə qədər aclığı sıfır endirməkdir. Bu məqsəd çox iddialıdır, amma əl çatandır. Bunun üçün bütün iqtisadiyyatın transformasiyası lazımdır. Bizə dayanıqlı kənd təsərrüfatı lazımdır. Sağlam və qidalandırıcı məhsulların istehsalı lazımdır. Dünya əhalisi 10 milyard insana çata bilər 2050-ci ilə qədər və təbii ki, bütün bu insanlar üçün sağlam və qidalandırıcı məhsullar, qida istehsalatməliyik. Biz buna yalnız millətlərin, dövlətlərin, qitələrin, sektorların və peşəkarların səylərini birləşdirərək nail ola bilərik. Təbii ki, ətraf mühitə də nəzərə almalıyıq. Biz bu planeti növbəti nəsillər üçün, uşaqlarımız üçün, evlatlarımız üçün və nəvələrimiz üçün qoruyub saxlamalıyıq. Təəssüf ki, torpağın körlənməsi, su resurslarının azalması, biomüxtəlifliyi baxımından bitkilərin və müxtəlif növ heyvanların yoxa çıxması ilə üzləşirik. Biz daha da çox istehsal etməliyik, amma resurslara qənaət etməklə. Bunun üçün kənd təsərrüfatının uxasının təkmilləşdirilməsi lazımdır və ərzaq təbii ki, təhlükəsini təmin etmək lazımdır.
İqlim cəhətdən düzgün yanaşmalar da elə FAO-nun təbliğ etdiyi yanaşmadır. Dünyada ki, ölkələrin dövlətləri, hökumətləri, dövlətlərin hökumətləri başa düşməlidir ki, kənd təsərrüfatının bir tərəfdən sosial proqramları həyat keçirməklə aciz olan qruplar üçün, digər tərəfdən isə kənd təsərrüfatının həcmini artırmaq vacibdir. Xüsusilə qadınların və gənclərin kənd yerlərində fəaliyyətinə xüsusi fikir vermək lazımdır. Yaşlıların, axılların təbii ki, qayğısına qalmaq lazımdır. Bu, bizə daha məhsuldar və daha dolğun və dayanıqlı bir kənd təsərrüfatına gətirib çıxara bilər. FAO böyük şərəfisi ilə Azərbaycan Respublikasının tərəf müqabili kimi çıxış edir. Bizim müştərək prioritet kimi müəyyən etdiyimiz istiqamətlər, məqsədlər istər Azərbaycanda, istər dünyada təbii ki, fəaliyyətimizin əsasını təşkil edir tərəfdaşlığımızın. FAO-nun Azərbaycanda tərəfdaşlıq və əlaqələndirilmə ofisi əməkdaşlığımızın daha da yüksək səviyyə çatmasına xidmət edir. Mən fürsətdən istifadə edirik ki, Azərbaycan Respublikasının hökumətindən bugün ev sahibliyi etdiyi tədbirə görə təşəkkürümü bildirirəm və fürsətdən istifadə edirik əməkdaşlığımızı indən sonra da davam etdirmək əzmində olduğumuzu arz etmək istəyirəm. Təşəkkür edirəm də gözə görə.